Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanlı gənc Türkiye'de ağır qəzaya düşüb. Bu barədə gəncin yaxınları məlumat verib. Bildirib ki, Naxçıvan Muxtar Respublikası Şərur rayonunun Dizə kənd sakini Mehdi Əsədzadəni bir neçə gün əvvəl İstanbulda maşın vurub. Bütün müdaxilələrə rəğmən 26 yaşlı gənc bugün dünyasını dəyişib. Mehdi Əsədzadə İstanbulda yaşayıb və orada çalışırmış. O Türkiyəyə bir müddət əvvəl gedibmiş Mehdi. Əsədzadənin qardaşı Həsən Əsədzadə vətən müharibəsi qazisidir. O Laçının azad olunmasına görə medalı ilə təltif olunub.